Marsın Şirdə olmağı nə qədər aqressiv, dağıdıcı, biraz qlobaldırsa, ayın 11-də Venera Oğlaq Bürcünə daxil olacaq. Bu biraz onu tormozlaya bilərmi, sakitləşdirə bilərmi? Veneranın sevgi, izdivac, gözəllik planetinin Oğlaq. Oğlağa həm də qara magiya, simvol deyirdilər qabaqlar. Əqrəbə ağ magiya. Talisman olaraq qara, oğlağın qara magiya deyirlər. Yəni bu sevginin qara magiya daxil olması, misal üçün, məcazi mənada deyirəm. Yəni bu, bunların qovuşması nəyə gətirir? Bu, Marsın aqressiyasını biraz azalda bilərmi? Marsın aqressiyasını, belə deyim də, bir ümumi çıxardaq mövzu olaraq deyə. Bir də var, mən heç vaxtı ümumi deməyi sevmirəm. Çünki hər kəsin xəritəsi özəldir və hər kəsdə, məsələn, biz durub danışanda 8 enerjisinin əslində 8 bolluq bərəkətdir, amma elə insanlar var ki, həmin o vaxt kasıblıyız. Kasıblamaq oyuna qalsın, hətta inflyasiyanın eşinə qədər gedib çıxırlar. Yəni, hanı burada 8-in bəs enerjisi? İndi ona görə gəldim o Venera oğlaqda, ümumi olaraq xarakterisində eləsək. Elə bir birdən-birə, baxın, burada daha çox bioritmada rol oynayacaq. Təsəvvürəm, birdən-birə aqressivlik, birdən-birə gəlir Venera sevgi, əsəb və sevgi. Hə, orada siz deyim, mən ehtimal edəm ki, oğlaq bürcünü, belə deyək, o qara tərəfindən daha çox istifadə edəcək. Çünki burada Marsın qara enerjisi var. O deyir, kimisə qarşısına çıxartmaq üçün, yəni bab insan çıxartmalısan da o ilə söz tapa bilsin. Yaxşının qabağına pisi çıxartsan, o ilə bacarmayacaq, təkamül tapacaq orada. Həmin o Marsın təsirindən olaraq, mən fikirləşirəm, yazıq verilir, ikisi arasında qalacaq. Amma bu, ümumi genəlləmədir. Amma bir də var ki, baxın, əgər xəritəsi, belə deyim də, Marsda təkamülə çatmış. Artıq o indiyə qədər olan o prosesləri bayaq dedim ki, mənim elə pasiyyətlərim oldu ki, artıq onlar o qozalarından çıxdılar. Bunu özləri də hiss elədi. Bunu mən də gördüm. Hətta o, belə deyim, aqressiyaları özlərinə nə qədər əziyyət verdilər, dedilər, rahatlaşdılar. Sonra dedik ki, Suayxan, biz elə bil ki, indi yenidən doğulduq. Bax, o yenidən doğulduğu, əgər insan özü-öz ağzından çıxardırsa, bax, o onun təkamülüdür. Hə, onun üçün Venera oğlaqda rahat gələcək artıq. Amma hələ ki, o təkamülü gedən var. İçində fırtınaları var, içində burulğanı var, hər şeyə aqressiyası, hər şeyə bir belə deyim, ot püskürməsi. Əlbəttə ki, orada artıq həm həmin insan, həm belə maddi cəhətdən, həm münasibətlər mövzusunda bir qopmaları ola bilər. Ona görə mən bu dönəmlərdə daha çox o ailəvi cütlərlə işlədiyim pasiyentlərimə bacardıq qədər dilinin altına şəkər qoy. Bu dönəmi sakit keçir. Əvvəl fikir verirdin, verdiyin münasibətdə, verdiyin problemlərə bugün görməzdən gəl. Əks halda sənin sınağın, qopman məhz bu dönəmdə baş verəcək. O da ki, təbii ki, sonra sonucu heç də heç kim istədiyi bir nəticəyə aparıb çıxartmayacaq. Və bu dönəmlərdə biraz ehtiyatlı olmaq lazımdır. Ümumiyyətlə, bu mənbələrdə yazılır ki, iki amili sizlə dəqiqləşdirmək istəyirəm, deyir, oğlaq, daha doğrusu Venera oğlaq bürcündə olanda cütlüklər arasında qürur yarışması gedir. Yəni, bəli, bir-birinin siz dediyiniz kimi yola vermirlər. Bəli. Güzəşt əmsalı sıfırdan razı qalır. Amma ego mərkəzə keçir. Mən deyən normaldır mən. Və bu da təbii ki, ayrılmağa səbəb ola bilər, dava dalaşa səbəb olar. Bir o, bir də Venera oğlaq bürcündə olanda daha çox deyirlər, məqsədli sevgilər olur. Səmimi istəkdən, sevgidən doğan evlilik yaxud da birləşmə olmur. Daha çıxarçı çox, sevgilər. Fürsət, çıxarı olan sevgi, ta ki, vəzifəsinə görə, atasına görə, nə bilim, evinə, işinə, var dövlətinə görə olur. Bu da əslində yaxşı şey deyil. Əgər, məsələn, nəzərə alsaq ki, hə deyil. Yox, əgər Venera, balıqlar bir gündə olanda o cür deyil. Duyğusal daha çox deyil. Biraz tutaq ki, hətta şirdə olsaydı daha münasib idi. Yəni, belə mənbələrdə belə göstərilər. Biraz ona da istəyərdim aydınlıq gətir. Bax, onu doğru dedik ki, var çıxarçı sevgilər, var duyğusal sevgilər. Və bu dönəm həmin o çıxarçı sevgilər dönəmidir. Ona görə də ümumiyyətlə ona bu dönəmlər gedirməməli. Nəzərə alsaq ki, Pluton gəlir qabaqda. Yəni, onun enerjisi nədir? O, həmin o yerdən bizi öldürəcək deməkdir. Əslində, belə baxanda biz fiziksəl ölümdən, bəzən deyəndə ki, Pluton öldürücü enerji deyilə bilər ki, fiziksəl olaraq öldürmədən gedir. Yox, əgər sən bugün Venera oğlaq bürcündə məqsədli, çıxarçı bir izdivaca qədəm qoyursansa və yaxud da münasibətə girirsənsə və bu sənə bu dəqiqə xoş gəlirsə, Pluton gələndə onu sənə elə qoymayacaq. Sənin sınağını məhz həmin o zəif yerindən vuracaq ki, təkamül elə, görüm həqiqətən mi bu belədir? Və bir də
Oğlaqlarda bilirsiniz ki, xarakter olaraq uzun müddətli planlar olur. Məsələn, onlar plan qoyanda, biz məsələn CEO-lardan işləyəndə bir oğlağı konkret olaraq satış meneceri qoymaq heç də uğur gətirmir. Çünki satış menecerinə lazımdır anlıq strategiyalar. Bugün bazar bunu tələb eləyir, sabah onu tələb eləyir və hər gün ona uyğun dəyişməlidir bu. Amma bir oğlağı gətirib satış menecerinə qoysaq, həmin o oğlaq bir plandan bir 10 illik, 15 illik strategiya yürüdəcək, o da zəif gedəcək orada satış. Ona görə ən yaxşı oğlağın görə biləcəyi işlər həmin o sevgidə də. Məsələn, oğlaq əslində uzun müddətli planlar qoyur. Hə, çıxarçı məqsədli, bayaq dediniz kimi, atasının imkanına görə ya öz imkanına görə mən bunu ilə uzun müddət gedərəm, deyir. Amma onun arxası artıq Pluton gələndə orada artıq enerjilər dəyişir. Plutonun enerjisi, Pluton nədir? Qısa, konkret və yara verici. Əgər sən orada o münasibətdə duyğusal enerjin yoxdursa, o onu qıracaq orada. Təkamülün qısa zamanda olacaq. Hə, buradan ailə qurdu, buradan məsələn ayrıldı artıq. Təkcə o yox. Münasibətlər, biz bu əzər Venera görə ikili münasibətlərdən danışdıq. Maddi cəhətdən də, məsələn, finansal olaraq da bu dönəmlər kritik dönəmlərdir. Ümumiyyətlə, 2025-ci ilə qədər indidən hər kəs öz büdcəsini idarə eləməyi öyrənsə daha gözəl olur. İndi bu il sonu proqnozlarında deyəcək. İnşallah. Yəni, nə mənada? Bəzən deyilək ki, Suayi xanım, nə edə bilərik, məsələn, məndən soruşaq ki, siz nə inirsiniz? Birin varsa, ikincini almıram. Amma bəzən insanlar var ki, biri var, ikisi, üçü, beşi, getdikcə. Niyə? Çünki pulun var, imkanın var. Var. Amma ən azından bu döngü təzələnməsi gedir, enerji təzələnməsi gedir. Ən azından bugün birin varsa, birindədir. Görürsən, biz bunu oktyabrda, hətta oktyabrın əvvəlindən belə, bu enerjiləri artıq o, belə deyəmdə, dolunay tutulmasından bu tərəfə, 18-19 oktyabrdan bu tərəfə gördük artıq ki, enerjilər bizi maddi sıxıntılara aparır. Biz bunu hər proqnozunda zaten vermişdik ki, avqustdan sonra maddi sıxıntılar olacaq. Hər kəs də olacaq. Dekabra qədər. Dekabra qədər. Hələ mən dekabra qədər plan olaraq deyirəm, amma bir də var 2025-ci il gözləyirik, yəni qabaqdan gəlir. Ona görə hər şeydə, biz ümumiyyətlə millət olaraq, türk kökən millət olaraq hər şeyi tez xərcləməyi xoşlayırıq. Tez. Bugün aldım, bugün yedim. Bugün aldım, bugün geyindim. Bu bizə biraz bu dönəmlər tərs gəlir. Aldığını biraz uzun müddət, biraz özümüzə çəkilək, ruhsallığımıza qayıdaq. Bax, daha çox kitab oxumalar dönəmidir. Bax, bu dönəmlər. Bəzən deyək ki, necə eləyək? Elə bilirlər ki, xüsusi bir şey olmalıdır bu dönəm. Beyin qavraması indi daha münasibdir. Bəli, daha əsas ruhsal boyutda, enerjilər boyutunda. Məsələn, bütün günü telefona baxmaq insanı agresiv eləyir. Əvvəlindən də eləyirdi, amma bu dönəmlərdə isə daha çox eləyir. Bu dəqiqə daha çox meditasiyalar eləyə bilərsiniz. Məsələn, hər kəsin meditasiyası fərqlidir. Kimi namaz qılmaqla meditasiya eləyir, məsələn, kimi yoga etməklə. Əgər bunların heç birini eləmirsənsə, ən azından bir yarım saat otur, özünlə qarşı tərəfə divara bax. Heç nə eləmədən. Bir o bədəninə bir restart ver, yenilik ver. Gör ümumiyyətlə nə istəyirsən. İnsanlarımı çox görür. Tamamilə doğru deyirsiniz.